salam əleyküm. Mən bunu cənab prezidentə, eyni zamanda Mehriban xanıma müraciət edirəm. 26 yaşındayım, 3-cü qrup hərbiyəm. Ailəmdə 2 uşağım var. Yoldaşım şəhid qızı, eyni zamanda məcburi köçkün ailəsindədir. Mən hal-hazırda kirayə yaşayıram. Cənab prezidentin müəyyən etdiyi məlumatla yəni keçinirəm. Mənim məsələdir ki, cənab prezidentin ailə bu müəyyən 2 uşağa baxmaq deyilə mənə çətinlik çəkdirir. Əlimliyimlə bağlı ağır işlərdə işləyə bilmirəm. Bununla bağlı mən cənab prezidentə səslənirəm, xahiş edirəm. Artıq dərəcədə mən ailə vəziyyətini nəzərə alaraq mənə kömək eləsin. Mən cənab prezidenti çox izləyirəm, yəni humanist addımlar adıq. Mən cənab prezidentə xahiş edirəm, humanist addımlar mənə başlayacaq, mənə də Azərbaycan ömrünün, mən də Azərbaycan ömrünün. Mənim üçüncü əlil olduğumu və ailəmin şəhid övladı, eyni zamanda məzun köçkün ailəsindən olduğumu nəzərə alaraq mənə kömək eləsin. Mən cənab prezidentin şəxsi internet sayfasını bir çox məşq yazılama baxmayaraq təsvir olsun ki, heç gözü maraqlanma olmadı. Mən buradan cənab prezidentə səslənirəm. Sizdən artıq dərəcədə xahiş edirəm. Mən mali vəziyyətimi nəzərə alaraq mənə kömək edirəm.